4 il əvvəlin məhz bu günü rəşadətli Azərbaycan ordusunun Kəlbəcərdə üç rəngli bayrağımızı dalğalandırmasına saylı günlər qalırdı. Kapitulyasiya aktına imza atan Ermənistan tərəfi Kəlbəcərdən çıxmalı idi. Bu, 2020-ci il noyabrın 10-da Azərbaycan, Rusiya və Ermənistan arasında imzalanan bəyanatda əksini tapmışdı. Sənədin 2-ci bəndinə görə Ağdam, 6-cı bəndinə görə Kəlbəcər və Laçın bir güllə də atılmadan öz sahiblərinə geri qaytarılmalı idi. Təbii ki, bunu şərtləndirən səbəblər vardı. 2020-ci il sentyabrın 27-sində başlayan 44 günlük vətən müharibəsində Azərbaycan ordusunun üstünlüyü, Ermənistanın məğlubiyyəti və Azərbaycan prezidentinin yürütdüyü siyasət. Üçtərəfli sənədə əsasən Kəlbəcər noyabrın 15-də qaytarılmalı idi. Hər kəs səbirlə gözləyirdi. Lakin Ermənistan tərəfi Rusiyanın vasitəsilə 10 gün vaxt istədi. Azərbaycan da humanistlik göstərib noyabrın 25-nədək qarşı tərəfin torpaqlarımızı tərk etməsi üçün vaxt verdi. Bu müddət ərzində Ermənistan Kəlbəcərdə hansı vəhşiliyi törətmədi ki? Evləri yandırdı, meşələrə od vurdu, maddi-mənəvi sərvətlərimizi talan etdi. Bu da Azərbaycanın humanistliyinin qarşısında Ermənistanın cavabı. Nəhayət, tarixi gün yetişdi və noyabrın 25-də ərazisinə görə Azərbaycanın ən böyük rayonu olan Kəlbəcər işğalçılardan boşaldıldı. Düz 27 il kağız üzərində qalan Birləşmiş Millətlər Təşkilatı Təhlükəsizlik Şurasının qəbul etdiyi tələbləri Azərbaycan özü yerinə yetirdi, heç kimin köməyi olmadan və öz gücünə. Bununla da Kəlbəcərin işğal tarixinə son qoyuldu. Əziz həmvətənlər, bugün Kəlbəcər rayonu işğaldan azad olundu. Bu münasibətlə bütün Azərbaycan xalqını ürəkdən təbrik edirəm. Əziz Kəlbəcərlər, gözünüz aydın olsun, doğma rayonunuz işğaldan azad olundu. Ermənistan məğlub edilmiş ölkədir, Azərbaycan zəfər çalmış ölkədir. Kəlbəcər bizimdir, Qarabağ Azərbaycandır. Noyabrın 25-də Kəlbəcərin işğaldan azad olunması ölkədə təmtəraqla qarşılandı. Hər kəs küçələrə axın etdi. 27 ilin həsrətinə qovuşmağın sevincini yaşadı. Qarabağ! 1993-cü ildə martın sonundan başlayan gərgin döyüşlərdən sonra erməni terrorçusu Monte Melkonyanın hədəsi və verdiyi 10 saat vaxt ərzində öz doğma yurtlarını tərk edən kəlbəcərlilər bir güllə də atılmadan öz torpaqlarına geri qayıdırlar. Kəlbəcər kimi mühüm və strateji əhəmiyyətli, çətin relyefə malik olan ərazinin qan tökülmədən işğaldan azad edilməsi Azərbaycanın tarixi qələbəsidir. Bugün rəşadətli Azərbaycan ordusunun sayəsində Kəlbəcərdə üç rəngli bayrağımız qürurla dalğalanır.